Selamünaleyküm. Selamünaleyküm. Adınız kim? Aslan. Aslan Bey, kaç yaştasınız? 11. Aslan Bey, size Datacom merkezi yaktı mı? Ova. Ne var yaktı? Robototexnika dümü yaktı. Kiyin, robototexnikanı tamam etkenden ki, ben Scratch'a uçacakma. Aslan Bey, kette bulganınızda kim bulacaksınız? Kette bulganında prezident bulacakma. Aslan Bey, size robot ya saç köprak yaktı mı? Ya multifilm görüş, mesela oyun oynar, berbuşula yakar mı? Robot ya saç. Neçik robotla ne yasadınız şu vaxtaca? Şuna çəlləm, o katıdallarını yasadım. Kiyin, ilanını yasadım, ne sürerli bir idan. Kiyin, nən yasadım. İm, kısıb, nətədən, qruşik. Bəli, siz yasadınız mı bu robotlarını? Yox, komanda bilə yasadım. Komandada izlədim, dostlaşdınız mı? Hala. Dostlarınızın adını açıq verin. Mırcalal və Samandar. Aslan Bey, niyetleriniz, arzularınız var mı? Arzuyum bu... Prezident bolur. Niyetim... Şunu işe amel gösterir. Aslan Bey, süper heroi bu kalganızda neçetken bolar ediniz? Süper heroi bu hanımda... Hamma yağda, mesela... Hamma musullarını... Adi nələr ki taşasam, mən onlarını perirabotka kilişkə obararadım. Perirabotka nəsini zotaradım, firmasını. Maladiyyət. Aslan Bey, atanəyizə tələkləriniz var mı? Atanələrim köp yaş gəkirib və yaxşı və baxtlı yaşaşlarıqə mənim tələkəm atanələrim gəşb olədim. İlahim, tələklərinizə erişdiniz. Əsə sizə rəhmət, bu kuşlar istəmək.